Torpağın üstünə kölgələr salan mənim varlığımın cilası bayrağı. Səfərdən doğulmuş göytürkdən qalan qurdbaşlı bayrağın balası bayrağı. Üç rəngli bayrağın kölgəsində mən qaraca torpağı vətən görmüşəm. Zəfər güllərini dövrü qədimdən bayraq ışığında bitən görmüşəm. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Harada əcdadımın ayaq izi var, bu zəfər bayrağım orada dikəlsin. Keçdiyi yolları dağlar yamaclar, onun huzuruna salama gəlsin. Tarixdən qədimdir, zamandan qoca, mənim varlı bayrağıma sancılan hilal. Aləmə nur saçdı tarix boyunca, məbədlər başında tac olan hilal.